tamaşaçılar, top dostum verilişi efirdədir. Və sizi komandalarımızla tanış eləmək istəyirəm. Birinci komandamız oğlanlardan ibarət Ağ Çərpələn komandası. Çox gözəl. İkinci komandamız Ağ Çərpələn komandasının rəqibi qızlardan ibarət gəlinci komandası. Aha. Və bizi bugün pozitivə yükləyən DJ Roşka. Komandalarımıza belə bir sual vermək istəyirəm. Əvvəlcə oğlanlardan ibarət komandaya. Nəyə görə Ağ Çərpələn? Mən hamımızın axşamı xeyir olsun demək istəyirəm. Bütün kamera qabağında oturan televizorla hamısını buradan salamlayıram. Və demək istəyirəm, qoşumun adı Ağadır. Mənim adım Çərkəzdir, qoşumun adı Pələngdir. İndi belə pis çıxmasın, yığmışıq obşu bir yerə qoymuşuq adını Ağ Çərpələn. Nə qoyaq? Traktor qoyaq. Öldü gülməkdən əsdə başaçılar. Keçirik qızlar komandası. Hə qızlar, nəyə görə gəlinci? Çünki biz hələ balacayıq axı, onun üçün. Siz bilirsiniz biz niyə belə balaca balayıq? Çünki hamı bizə balam deyir. Özdə biz başqa qızlar kimi Facebook-du, Adnaklassik-də çatlara girmirik də canam. Biz heç Malenaya axıra kimi baxmamışıq. Ancaq, biz ancaq kuklalarla oynayırıq, balaca kuklalarla. Kukla yox, hey, gəlinci. Sayatomu komandan adını gəlinci qoymuşuq. Çox gözəl gəlinci komandası. Və əz tamaşaçılar, keçmək istəyirəm birinci turumuza. Birinci tur başladı. Və Facebookda 100 nəfərə belə bir sual verdik. Və onlar tam başqa-başqa bir cavablar verdilər. Görək komandalarımız nə düşünür? Mən gecələr yata bilmirəm. Niyə? Gördüyünüz kimi birinci düyməni gəlinci komandası bastı və... Tam yadımdan çıxmışdı ki, gəlinci komandası. Bugünkü oyunumuzda oyunun qaydaları dəyişib. Oyuna düyməni birinci basan komanda yox, ikinci basan komanda başdır. Hə, oğlanlar! Hə, Ağ Çərpələn komandası. Mən gecələr yata bilmirəm, niyə? Mənə pis çıxmasın, qoqaşa sənin problemində. Ha, ha, şirindir, qızlar, şirindir. Mənə patsız rahim qoqaşdı, valla. Hələ bunu köməkli eləyib bizə bir növ. Sağ ol, sağ ol. Mənə bizim bir dənə variantımız var, indi bu dağa qərara gəldik. Aha. Mən yatamıram qəcələ ona görə ki... Ha, yox, başım, yox, dişim ağrıyır. Aha, dişim ağrıyır deməksiniz. Amma məncə qızlar çox bu primitiv cavabdır, elə deyilmi? Biraz məncə dəqiqləşdirin cavabı. Hə, oğlanlar, biraz tez. Ağız qəhətlər imkan vermiş. Aha, sən Əhmətlidə qalansan? Yo, necə mi? Hə, yo, yo, heç zarafat eləmək istəyirdim. Nəsə, uşaqlar, biraz dəqiqləşdirin cavabı, mən sizə kömək eləmək istəyirəm. Onlar da mənliyim. Buyur, buyur, buyur. Haa, Rahim qadaş, mən fikirləşirəm ki, Xazaykan oğlu imkan vermir. Aha, sən də kvartirat qalansan. Amma bu sual kvartiratda... Deməkdir, nəyə kömək eləyirsən ki, bilmirlər, imkan ver, cavabı biz verək da. Məncə, oğlanlar, məncə qızlar düz deyirlər, mən sizə çox kömək elədim. Və keçirik gəlinci komandasına, buyurun gəlinci komandası. Qalılıq eləmək lazım deyil. İnternetə başım qarışıbdır, onun üçün yatanmıram. Konkret cavab odur. İnternetə başı qarışıb, çox sadə bir cavab. Gəlin görək, Facebookda belə bir cavab verən olub ya yox? Təbriklər qızlar! Və belə bir cavab var. Oğlanlar, hələ ki 19 xal geridədir. Hə qızlar, növbəti bir cavab, növbəti bir variant. Yəni, yəni, mən deyəcəm. Çoxu adına klasnikdə olur, ona görə yata bilmir. Amma məncə daha çox Facebookda otururlar, hə? Yox,
hey, Facebook nədir? Təzəsi çıxıb, Twitter. Yox, yox, qızlar. Məncə gəlin cavabı dəqiqləşdirək, çünki bu üç cavabı verə bilmərik ora. Özüm deyəcəm. YouTube-a baxırlar, YouTube-əyə. YouTube-a baxırlar? Yox, YouTube-əyə. Aha, Facebook-da varsınız siz. Bəs nə deyir bu? Cırım bunu, cırım. Yaxşı. Uşaqlar, gəlin əsəbləşməyək, baxaq görək belə bir cavab var ya yoxdur. Yoxdur belə bir cavab, qızlar. No. Hə, ax çərpələn komandası. Mən gecələr yata bilmirəm. Niyə? Belə pis çıxmasın atama sənin problemin. Çox gülməlidirlər. Qaqaşi, bir dənə belə cavabımız var. Aha. Yuxum gəlmir. Yuxum gəlmir. Məncə belə bir cavab ola bilər, qızlar. Çox yaxınlaşıb oğlanlar. Amma məncə bir başqa cür. Onun deyilişinin bir başqa cür olsun. Gəlmir yuxum. Ha. Belə bir cavab verirsiniz. Məndən sizə kömək eləmək idi. Gəlin baxaq görək, Facebookda belə bir cavab verən olub ya yox. Yoxdur belə bir cavab. Ha, qaçıb deməli gəlməyib ki, qaçıb da, rahim atam. Hə, qızlar, gəlinci komandası. Cavabı mən verəcəm. Buyurun, görək, başqa bir cavabınız var ya yoxdur. Mən cavabı bilirəm, amma deməyəcəm. Yada qoy deyib, bir evdə qalmasın. Deməli, bizim bir qonşumuz var, təzə evlənib də. Kəman geri deyirəm, hə. Bacım bilir. Biz onların səsindən gecə yata bilmirik. Nə bacım yata bilir, nə mən. Hə. İndi biz cavabı necə qəbul edəyək? Cavab odur ki, təzə evlənən qonşularımızın ücbatından biz gecələr yata bilmirik. Yəni o cümləni bura yerləşdirək biz. Yaxşı, konkret bir cavabdır. Gəlin görək, belə bir cavab var ya yoxdur? Yoxdur belə bir cavab. Hə, oğlanlar, canavarlar. Başqa bir variantımız var ya yox? Hayır, qadaş. Buyur. Mən tək yata bilmirəm. Oo, gəlinci komandası, oğlanlar tək yata bilmir. Yaxşı, qızlar, sakit olaq, əsəbləşməyək. Oğlanlar, tək yata bilmirəm. Gəlin baxaq görək, Facebookda belə bir cavab verən olub ya yox? Yoxdur belə bir cavab. Yox, eyni şeydir da, qardaş. Əslində başaçılar, yoxdur belə bir cavab. Mən də məcburam ki, vaxtımız az olduğundan oyunu uzada bilmərəm. Ona görə keçmək istəyirəm bizim növbəti sualımıza. Növbəti sualımız belədir. Mən səhərlər tez dura bilmirəm. Niyə? Gəlin görək, komandalarımız bu haqda nə düşünür? Ay qardaş, hara gedirsiniz? Ay qardaş, qızlar, hara gedirsiniz? Ay millət!